Efirdə sıra gəldi, çatdı ATV olaya. Salamlayıram sizi, axşamınız xeyir olsun, əziz tamaşaçılar. Studiyada mənəm Tural Əzimov. Ənənəni pozmayaq, öncə bugün ölkədə və dünyada qeydə alınan əsas olayların bəzilərindən qısa başlıqlara nəzər salaq. Bərdədə bədbəxt hadisə, gənci qatarın altında qalmaqdan xilas edən qadın bir qolunu itirdi. Mingəçevirdə bir yaşlı qızın üstünə qaynar su dağıldı. Onun həyatını xilas etmək mümkün oldu mu? Böyük Britaniyada yük maşınında tapılan 39 cəsədin hansı ölkə vətəndaşlarına aid olduğu müəyyən edildi. Bu barədə ətraflı məlumat verəcəyik. 61 yaşı var, marafon yarışlarında rəqib tanımır. Azərqazda çilingər işləyən 61 yaşlı marafonçunu ATV olayda yaxından tanıyacaqsınız. Bizi diqqətlə izləyin bütün bu hadisələrdən gün ərzində ölkədə və dünyada baş verən əsas olaylardan ətraflı məlumatınız olacaq. Amma öncədən qeyd edək ki, bizə çox vacib sənədlər gətirib təqdim ediblər. Həmin sənədlər tapılıb, buraxılışımızın sonunda bu tapılan sənədlərin kimlərə məxsus olması barədə məlumat verəcəyik. Vaxt itirmədən başlayaq. Az yaşlıları nəzarətdən kənar qoymağın acı nəticəsi Mingəçevirdə baş verən dəhşətli hadisəyə belə ad vermək olar. Mingəçevirdə bir yaşlı qızın üstünə qaynar su dağılıb. 2018-ci il təvəllüdlü Mədinə Bəkirzadə valideynlərinin gözündən yayınaraq qaynar su ilə dolu qabın üstünə aşırıb. Bədənin müxtəlif nahiyələrindən ağır yanı xəsarətləri alan körpə xəstəxanaya çatdırılıb, ona ilkin tibbi yardım göstərilib və bir yaşlı Mədinə reanimasiya şöbəsinə yerləşdirilib. Bu cür xəbərləri çatdırmaq, inanın, çox ağırdır. Üstünə qaynar su dağıdan həmin o bir yaşlı Mədinənin çəkdiyi acını təsəvvür belə etmək çətindir. Ona görə əziz valideynlər son dərəcə diqqətli olun və az yaşlıları diqqətdən, nəzarətdən kənar qoymayın. Bərdə rayonunda isə hamı bir qadının fədakarlığından danışır, həyatını təhlükə altında qoyaraq gənci ölümün pəncəsindən aldı. Hadisə şəhərin Köhnə Bazar adlanan ərazisində qeydə alınıb. Sərnişin qatarı Ağdam rayonunun Mərzili kəndindən məcburi köçkün olan və hazırda Bərdə rayonunun Alaçadırlı qəsəbəsində yaşayan Mənsurə Quliyevanı vurub. Hadisə qadının işdən çıxdığı vaxt baş verib. Belə ki, Mənsurə Quliyeva 31 yaşlı Kənan Məmmədovun qatarın altında qalacağını görüb, gəncin qatar gələ-gələ nə üçün reyslərinin üstündə olması hələ də qaranlıq olaraq qalır. Bu zaman Mənsurə Quliyeva gənci itələyərək reysin üzərindən kənara yıxıb, özü isə qatarın zərbəsinə tuş gəlib. Hadisə zamanı onun sol qolu qopub, yaralı Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Fədakarlığı alqışa layiqdir, amma çox təəssüf ki, qadın özünü xilas edə bilməyib və heyif ki, hadisə xoş sonluqla yekunlaşmayıb. Şəmkir sakini keçmiş əri və öz bacısı tərəfindən döyülüb. Hadisə rayonun Alabaşlı kəndində qeydə alınıb. 53 yaşlı Gülnarə Bürcəliyeva bədəninin müxtəlif yerlərinin travmaları diaqnozu ilə Gəncədəki təcili tibbi yardım xəstəxanasında müalicə olunur. Məlumatlara görə, boşanmasına baxmayaraq qadın keçmiş əri və öz doğma bacısı ilə bir evdə yaşayır. Mübahisə isə paltarların yuyulmamasına görə başlayıb. Yoldaşımla da başladım, keçmiş yoldaşımla da boşanmışıq biz, rəsmədə boşanmışıq. Daxsən və evdə yaşayırıq. Dünənləri gəldi ki, hə, qardaşım deyir ki, arvadım deyilmə, niyə paltarımı yürmür, nəmin eyləm, pis gündə səhv, nəmin eyləm, nədəsə. Hə, madəl çəkə paltarımı yürmür, dedim ki, belə mən boşuyursam, pis-pis sözlərlə masifdə dedi ki, niyə mən paltarımı yumursam, yavrısı-yavrısı sözlər işlətdi. Onda qaçdım, kutuya qaçdım, əlbəyə və daşlardan mağa daş atdı. Yürüdü ki, vurmağa tuta bilməyənə arxamıza daşları atdı. Şəkidə fərdi yaşayış evində yanğın baş verib. Yanğın Şəki şəhəri 28 may küçəsində yaşayan Elman Cavadova məxsus ümumi sahəsi 120 kvadrat metr olan bir mərtəbəli yaşayış evində qeydə alınıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Şəki rayon Dövlət Yanğından Mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Yanğın nəticəsində evin dam örtüyünün yanar konstruksiyaları yanıb. Evin qalan hissəsi və yaxınlıqdakı digər tikililər alovdan mühafizə olunub. Yanğın zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırmalar davam etdirilir. 61 yaşı var, marafon yarışlarında rəqib tanımır. Təbii ki, öz həmyaşıdlarından söhbət gedir. İndi təqdim edəcəyimiz həmin bu süjetdə 27 ildir Azərqaz İstehsalat Birliyində çilingər çalışan Tapdıq Dadaşovun uğur hekayəsindən bəhs olunur. Gənc yaşlarından marafon yarışlarına xüsusi maraq olub, 61 yaş olmasına baxmayaraq Tapdıq dayı dəfələrlə çempion olub, bəli. Tapdıq dayının konkret hədəfi də var, 80 yaşına qədər qaçacağım deyir və 80 yaşında veteran rekordu vurmağa hədəfləyir. Mən Dadaşov Tapdıq xeyirli oğlu, Azərqaz İstehsalat Birliyinin Sumqayıt Regional Qaz İstismar İdarəsində çilingər vəzifəsində işləyirəm. Mən bu çilingər vəzifəsində
92-ci ildən etibarən işləyirəm. Öz vəzifəmi çox istəyirəm, çox sevirəm, yəni vəzifəmin öhdəsindən gəlirəm. Bu 87-ci ildə marafon, yarım marafon və kross yarışlarında mən çox fəal iştirak edirəm. Respublikamızın bayrağını xarici ölkələrdə qaldırıram. Sokarın bayrağı altında mən bu qaçışda iştirak eləmişəm. Mən bu qaçışda iştirak edərkən hər deməli ildə çempion olmuşam. Bu ildə külə qalib gəldə deməli çempion oldum 50 yaşından yuxarı. 1 saat 27 dəqiqəyə qaçmışam. Bu çox sevindirici haldır. Çünki başqa mənim yaşımda başqa idmançılar, başqa ölkələr idmançıları bunu başarmadılar. Sentyabrda da bu yaxınlarda Gürcüstanda yarım marafon oldu. Yəni 21 kilometr, 100 metr. Mən yenə də öz yaşlarım arasında çempion oldum və hətta rekordumu 4 dəqiqə təzələdim. Özümdən bir neçə yaş aşağı olan idmançılara da mən deməli qalib kimi, nümunə kimi görünürdüm. İnşallah ən böyük bir marafon yarışı gözləyir. O marafon yarışı Türkiyədə İstanbul şəhərində olacaq. Ona Avrasiya marafonu deyirlər. Orada da 30-40 min idmançı iştirak edəcəklər. Bizim yəni ölkəmizdən, Azərbaycanımızdan 8 nəfər, 7 nəfər marafonçular qatılacaq. Mən də onların sırasında olacağam. İnşallah çalışacağam, orada da yaxşı nəticə göstərim. Təbii ki, dönsən, sən sağ ol. Çempion olmuşsan. 80 yaşıma qədər mən qaçacağam. İnşallah mən bir arzum budur ki, 80 yaşında mən haradasa bir veteran rekordumu vururam. Sən Tapdıq dayı idmanla məşğul olmağa davam edərsə, şübhə yoxdur ki, 80 yaşında həmin o veteran rekordunu vuracaq. Allah qismət eləsin. Ölkə xaricində hansı hadisələr baş verib, hansı olaylar yaşanıb, həmin olaylara da nəzər salaq. Böyük Britaniyada baş verən və qan donduran hadisə bütün medianın diqqətindədir. Xatırladaq ki, ötən gün Böyük Britaniyada yük avtomobilində 39 cəsəd aşkar edilib. Soyuduculu yük maşınında tapılan 39 nəfərin cəsədinin Çin vətəndaşlarına aid olması artıq təsdiqini tapıb. Hazırda məsələ ilə əlaqədar tədqiqat davam edir. Polis yük maşınının 25 yaşlı sürücüsü Mo Robinson ilə sorğu-sualını davam etdirir. Qeyd edək ki, yük maşını Temza çayı ilə Belçikadan çərşənbə günü Böyük Britaniyaya gəlib və elə həmin gün belə bir dəhşətli hadisənin üstü açılıb. Kaliforniyada San Fransiskonun şimalındakı tarixi şərəfçılıq bölgəsindəki meşə yanğınları səbəbindən yüzlərlə insanın evakuasiya edilməsinə göstəriş verilib. Əraziyə yaxın yerlərdə yaşayan 200 min insan elektrik enerjisiz qalıb. Qeyd edək ki, əsasən quraqlıq zamanı Amerika Birləşmiş Ştatlarının qərbində yerləşən Kaliforniyada meşə yanğınları tez-tez baş verir. Meşə yanğınları ilə mübarizə və fəsadların aradan qaldırılması ştat büdcəsinə milyonlarla dollara başa gəlir.
Amerika Birleşmiş Ştatlarının Florida ştatında polis biskvit yeyərkən boğulan bir yaşlı uşağı son anda xilas edə bilib. Ana oğluna biskvit yedirərkən uşaq boğulmağa başlayıb və o kömək istəmək üçün küçəyə qaçıb. Yoldan keçən polislər ananın fəryadına yetişib, polis əməkdaşları uşağı qucağına alaraq kürəyinə vurmağa başlayıblar. Uşağa ilkin tibbi yardım göstərərək onu xilas edən polislər daha sonra uşağı hadisə yerinə gələn həkimlərə təhvil verib, uşaq xəstəxanaya çatdırılıb, bir gün reanimasiyaya qalıb. Where's the rest of it? Come on, baby. Come on. He's going. Full gas. There you go. There you go. Forbes jurnalının illik reytingində liderliyə edən Amazon internet retailerinin qurucusu və rəhbəri Jeff Bezos kampaniyanın kotirovkalarının ucuzlaşması səbəbindən bir gündə 6,9 milyard dollar itirib. Amazon dünən 3-cü kvartalda gəlirlərinin hesabatını təqdim edib, göstəricilər proqnozlardan aşağı olub və bunun nəticəsində kampaniyanın səhmləri 9% enib. Amazonun 57,6 milyon səhmi Bezos'a məxsusdur. Əgər səhmlər ucuzlaşmaqda davam edərsə, dünyanın ən varlı insanları siyasında birinci olan Bezos yerini Bill Gates'ə verə bilər. Ölkə xaricində baş verən əsas olayları da çatdırdıq. Sıra gəldi Tovuzda yaşanan maraqlı hadisəyə. Tovuzda insanlar xəstəxananın həyətində çox sayda traktorları görüb təəccüblənib. Həm də traktorların bəzədilməsi maraqlı qarşılanıb, amma bunun səbəbini heç kim ağlına belə gətirə bilməyib. Sən demə, bəzədilən traktorlar xəstəxanadan körpə çıxarmağa gəliblər. Bəli, ata olan traktorçu dünyaya gələn oğulan övladını məhz traktorlarla xəstəxanadan aparıb. Traktorları bəzəyib xəstəxanaya getdilər. Tovuzun Alaköl kənd sakini Elmar Musayevin bu addımı hamının təəccübünə və marağına səbəb olub. Onun bəzədilən traktor karvanı ilə xəstəxanaya gəlməsinin səbəbi isə yeni doğulan övladını xəstəxanadan evə aparmaqdır. Mən traktorist ailəsində böyümüşəm, atam da traktoristdir, mən də traktoristəm. İstədim evladım da bu gün gün olmaq münasibəti ilə traktorlarla gətirəm. Özüm 45 ildir traktor işləyirəm. Arzum oldu ki, oğlumun oğlu olsun, mən traktorla onu balinsədən çıxardım, gətirim. Olmayanların da gözü aydın olsun, onlara da qismət olsun. Bununla da Musayevlər ailəsi öz arzusuna çatıb. Onlar yeni doğulan körpəni traktor karvanı ilə evə aparıblar. İndi ailənin ən böyük arzusu balaca Ələkbəri vətənə və ailəsinə xeyirli övlad kimi böyütməkdir. Nə ilə gəlir gəlsin, əsas odur bütün evlərə körpələr gəlsin. Sonda bir elanı da diqqətinizə çatdırıq. Bizə gətirib sənədlər təqdim ediblər. Çox vacib sənədlərdir. Diplomdur. Azərbaycan Texnika Universitetindən 2003-cü ildə verilən diplom. Fətullayev Qəmbər Bahaduroğluna məxsusdur həmin bu diplom. Eyni zamanda həmin şəxsə, yəni Fətullayev Qəmbər Bahaduroğluna məxsus hərbi bilet də tapılıb. Sənədləri gətirib gəlib götürə bilərsiniz. Və salam. Bugünlük bizdən çatdıracaqlarımız bu qədər. Çalışın xoşa gəlməz olaylardan uzaq olun. Salamat qalın.